Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Məmişov bugün keçirilən 2023-cü il üzrə hesabat tədbirində Azərbaycanda özəl pensiya fondunun yaradılması ilə bağlı işlerin yekunlaşdığını bildirib. Konkret azın məlumatına görə o bildirib ki, sənədlər razılaşdırılması üçün bir ay ərzində dövlət qurumlarına göndəriləcək. Maraqlıdır ki, özəl pensiya fondu nə deməkdir? Bu fond hansı istiqamətlərdə işləyəcək? Məsələ ilə bağlı Lentazın sualını Milli Məclisin deputatı Vüqar Bayramov cavablandırıb. Onun sözlərinə görə, özəl pensiya fondunun yaradılması uzun müddətdir müzakirə edilir. Özəl pensiya fondunun yaradılması üzrə uzun müddətdir müzakirələr gedir. Nəzərə alsaq ki, bu istiqamətdə qanunverici bazanın formalaşdırılması, fondların yaradılması ilə bağlı işlər görülürdü. Fondun yaradılmasında əsas məqsəd vətəndaşa həm dövlət, həm də özəl fondlar vasitəsi ilə ödəniş etmək imkanı verilməsidir. Nəticə etibarı ilə bu imkan verilə bilər ki, vətəndaş dövlət tərəfindən verilən pensiyası ilə yanaşı özəl fonddan veriləcək yığımlara malik olsun. Bu da vətəndaşlarımızın iki mənbədən pensiya almağına gətirib çıxaracaq. Fondların yaradılması bir mənalı şəkildə vətəndaşlar üçün alternativ yığım imkanı deməkdir. Eyni zamanda fondlar fəaliyyətə başladıqdan sonra pensiyacıların pensiya məbləğinin artmaları ilə müşahidə olunacaq.